Artıq bir ildən çoxdur ki, dünyada tüğyan edən koronavirus pandemiyası bugün artan sürətlə nəfəs almağa davam edir. Hər keçən gün yoluxma sayındakı çoxalma demək olar ki, bütün ölkələrdə karantin rejiminin sərtləşdirilməsinə və qapanmalara səbəb olub. Ölkədə yoluxmanın ilk günündən başlayaraq qabaqlayıcı tədbirlər həyata keçirən Azərbaycanda Ümumdünya Səhiyyə Təşkilatının məsləhət bildiyi bütün addımlar artıqlaması ilə yerinə yetirilir və yetirilməkdədir. Laboratoriyaların 8 dəfə artırılması, ondan çox müasir xəstəxana və xeyli sayda modul tipli xəstəxanaların inşası ilə yanaşı, beynəlxalq müstəvidə Prezident İlham Əliyevin yürütdüyü siyasət bunun bariz nümunəsidir. Bu məqsədlə Azərbaycan büdcəsindən 2,5 milyard manat vəsait ayrıldı və yenə də bu məsələ diqqətli olmaqdadır. Məcburiyyətdən işləməyən insanlara 600 min nəfərə qədər bu əhalimizin təqribən bir 7%-idir. Onlara maddi yardım göstərildi. Eyni zamanda təbliğat işinin aparılması, bu istiqamətdə Azərbaycanın peyvəndli hazırlayan şirkətlərə danışıq aparması da diqqəti cəlb edən məsələdir. Artıq Ümumiyyə Səhiyyə Təşkilatlarına məsləhət bilinən vaksinlərdən gələn ilin əvvəlindən peyvənd edilməsi başlanır. Və Azərbaycan bunu könüllü surətdə və eyni zamanda dövlət hesabını edəcək. Heç bir vətəndaşımız buna görə xərc ödəməyəcək. Diqqəti cəlb edən Azərbaycanın koronavirusla mübarizə üçün beynəlxalq aləmdə göstərdiyi təşəbbüslərdir. Azərbaycan Türk Əməkdaşlıq Şurasının sədridir və bununla bağlı şuranın xüsusi bir iclası keçirildi. Azərbaycan dünyanın 120 ölkəsini birləşdirən qoşulmama hərəkatının sədridir və bu təşkilatın samiti keçirildi. Azərbaycan BMT-nin bununla bağlı xüsusi sessiyanın keçirilməsinin təşəbbüsünü irəli sürdü. Azərbaycan 30-dan çox ölkəyə koronavirusla mübarizə üçün maddi, eyni zamanda tibbi ləvazimatlarla, tibbi alətlərə kömək edib. Millət vəkilinin sözlərinə görə Azərbaycanda həyata keçirilən bütün qabaqlayıcı tədbirlərin müsbət təsiri yaxın gələcəkdə hiss ediləcək. Yetər ki, bu müddət ərzində hər bir kəs dövlətin qoyduğu qayda qanunlara məsuliyyətlə yanaşaraq əməl etsin.